Tarix 14 noyabr 1944. Axısqada hava soyuq, gecə saat 10-11 arası. Axısqallar öz evlərində, isti yuvalarında yatmağa hazırlaşır. Bir çoxu şirin yuxuya getmişdi bəlkə də. Qısa bir müddətdə 220 kəndin əhalisi yük maşınlarına doldurularaq dəmir yol stansiyasına daşındı. Və 90 mindən çox Axısqa türkü noyabrın 14-dən 15-nə keçən gecə dəmir yol stansiyasında dayanan yük eşalonlarına dolduruldu. Bir səs eşidildi. Qapının döyüntü səsi ilə açan xalq nə olduğunu anlamadan 2 saat ərzində doğma evlərini, doğma vətənlərini tərk etmək üçün hazırlaşın əmri aldı. Bəli, sizin güvənliyiniz üçün 2 həftəlik başqa yerlərə yerləşdiriləcəksiniz sözləri ilə. Axısqa türklərinin faciəli həyatının kulminasiya nöqtəsi 1944-cü il 14-17 noyabr sürgününə təsadüf edir. Nə olduğunu belə anlamadan 2 saat müddətində evlərindən çıxarıldılar. Hara getdiklərini, niyə getdiklərini bilmədən çıxdılar ata evlərindən. Nə varsa var dövlətinə qoyub tək bir çamadanla xonçayla çıxıblar yola. Ki, yəni biz 5-10 günə qaytarıq yeri deyə, ümidlə. İndi qızlarım, oğullarım hər biri bir yalan getdi, Özbekistanda, Türkiyədə. Ala biləcəkləri qədər ərzaq, yorğan döşək aldılar. O uzun və yorucu ölümcül yolculuq başladı. 92 min ilə 94 min arası Axısqa türkü sürgünə məcbur oldu. Sürgünün ağır şərtləri 17 min nəfərdən çox insanın ölümünə səbəb oldu. Tam 2 ay davam edən yük vaqonlarındakı yolculuq bir çox xəstəliklərə də səbəb oldu əslində. Bir şey yadıma geldi, rəhmətlik mənim dedəm sürgün zamanı necə ölü uşaqları anası güya əmizdirir kibi laylay deyə uşaq 3-4 gün bundan əvvəl ölüb gizlədirmiş. Ona görə ki, ölülərin hamısını ən yaxın stansiyada insana layiq olmayan ölçülərlə atırmışlar bayra. Rəhmətlik anam danışardı ki, ananın bir qoltuğunda bir uşaq rəhmətə gedir. O biri qoltuğunda da bir başqa körpəsi deyir ki, ana, pəpə, bizim axısqallarda yeməyə deyirlər, ətməyə deyirlər, pəpə deyir, deyir ki, ana, ölürəm. Anası deyir ki, yavrum, ben de ölürəm. Ana o halda ki, övladına bir gram pepe verecek bir halda değil ve acından bu faciyeleri yaşamış bir milletik. Allah hiç kimse bu faciyeleri yaşatmaz. Bu olan bir hadisedir. Sonra ne oldu? Öz ata yurdlarından sürülen bu halk SSR'nin bir sıra ülkelerine dağıtıldı. Ağır kış şartlarında inanılmaz eziyetler çektiler. Okuma hüquqları ellerinden alındı. Tam 11 il belə tutsak kimi yaşadılar. 40 min Axısqa türki Kazakistan'a yerleşip 30 min Axısqa türki Özbekistan'a yerleşip, 15 min Axısqa türki Kırgızistan'a yerleşip, o sürgün dövrdə. Anam hələ də yaşayır, anam deyir, mən atamı hiç görməmişəm deyə. Amma onlar bu əzab əziyyətlərə baxmayaraq heç vaxt türk olduqlarını unutmadılar. Öz gələnəklərini, mədəniyyətlərini dəyişmədən qoruyub saxlamağı bacardılar. Hal-hazırda dünyanın bir çox ölkəsində Axısqa türkləri yaşayır. Tək dərdi vətən həsrəti olan bu xalqın istəyi öz vətənlərinə dönüb ata torpaqlarında yaşamaqdır.